sujetimiz olacaq sarayın yolları ilə bağlı. Bəli. Saray yolları deyəndə əslində xəyalınızda o saraya gedən xalçalar döşənən yollar gəlir bəlkə də, amma burada sarayın saray yolunun çox ciddi problemi var, özü məktəblər bağlıdır. Bəli, işıqfor problemi. İşıqfor var, quraşdırılıb, amma digər ki işıqforun işıqlarına əməl eləyən yoxdur desək daha doğru olar. Yəni düşünün ki, çox tez-tez bu yolda qəzalar baş verir. Yəni, bundan artıq nəyə edəsə, işıqfor var da, yəni bu işıqa əməl etmək lazımdır. Sürücülər dayanmalıdır, orada işıqforda bir düymə də var. Düyməni basırsan, maşınlar dayanır və sən keçirsən piyadalar üçün. Amma digər gör orada əməl eləyən varmı? Mürvət neçəsini yaxınlaşıb soruşuyor, qardaş, niyə keçirsən? Axı, sənin üçün qadağın olan işıq yanıb. Deyir ki, məcbur oldum keçdim. Biri deyir ki, sürətlə gərdim, dayandıra bilmədim. Hər hansı bir bəhanəsi var. Baxaq. Abşeron rayon saray qəsəbəsi Heydər Əliyev küçəsinə bir nömrəli məktəbdən gələn yoldur. Əgər bir yolu keçmək istəyirsənsə, işıqforun düyməsini sıxırsan, burada qırmızı ışıq yanır, avtomobillər dayanır və sən yolu keçə bilərsən. Amma yerli sakinlər iddia edir ki, işıqforun qırmızı ışığı yana-yana əksər sürücülər bu qaydalara əməl etmir və nəticədə burada ölüm hadisələri tez-tez olur. Bu yol bir bəladır. Heç olmasa 10 gündən bir dənə ölüm var. Yezləmirəm ki, bu yolda vırıbdır. Yəni, kim necə gəldi sürür? Yəni, hər günü demək olar ki, təhlükədir bu yol. 2 aydan, 3 aydan bir bu hadisələr baş verir. Uşaq ölüb, arvad isə vurdu. Heç kim eləmir. Bura radar olmasa, mümkündür. O eləni mənə vurdu, mənim burada eləmir. Vurdum, düzgün sindirdim mən. Amma yaxşı bana bir şey olmadı. Məktəb var burada. Bu boyda kəndin məktəbi var. Bu yanda 30 min əhali var. 30 min əhalinin uşaqları bura gəlir, məktəbə gəlir. Deməli, o taydan bu taya gəlir. Hərdən gəlsinlər. İndi bu maşınlar görsən, ədəb ərkanla necə yanıblar, sizi görüblər. Çəkilişi görürlər, yanıblar. Samir, o rəsək Samir. O avtomobil keçmək istəyirdi qırmızını, ona görə yan xəttə keçdi. Əks xəttə keçdi. Amma bizi görəndən sonra dayandı. Bak, fikir ver, onu çək. Orada düyməni bastı da, hə, işıqforun. Siz niyə yol vermirsiniz ki, xanıma? Düyməni bastı yaxı. Orada siz dayanmalıydınız da. Hələ ki, müqatiləməmişdi mən çıxanda. Siz orada düyməni basmışdı da, siz keçdiniz də. Adam gözləyirdi yaxı, yol keçmək istəyirdi. Onu dayanmadınız da, siz keçdiniz. Uşaqlar keçirdi də, gördüyün qadınla. Niyə gözləmirsən? Düşdüm sarıya da ona görə, reski torumuzu atsaydım. Sarıya düşdün də, axı qırmızı yanırdı da, obrlər dayandı, amma sən niyə dayanmırsın? Torumuzu atsaydım, arxadaşı girib girəcəkdi mənə, ona görə. Onu vurmalıydın sən, vururdun da. Ərzə yazdı, daxil işlər nazirində. Gətdilər, sağ olsun, svetvor qoydular. Biz 2 ildir gözləyirik, bura kamerinə radar qoyulmuyor. Bu svetvor qoyulub burada, nə polis nəzarət edir bura. Getdi, baba, baxın, fikir verin, getdi. Qırmızı ışıqda keçir. Bax, gördünüz, keçən dəfə burada bir valideyni vırdı, yaşda arvad idi, vırdı, çolaq elədi, qoydu ora, nəvəsi ilə. Baş Dövlət Yol Polis İdarəsinin Hərəkətin Təhlükəsizliyini Təbliği və İctimai Qurumlarla Əlaqə Şöbəsinin rəisi Rövşən Tağıyev deyir ki, hər bir işıqforun, hər bir yol nişanının yanında kamera quraşdırmaq, nizamlayıcı qoymaq mümkün deyil. Burada əsas məsuliyyət sürücülərin üzərinə düşür. Sürücülər, əgər orada kamera yoxdursa və yaxud da yol patrul xidməti inspektoru yoxdursa, bu o demək deyil ki, orada qayda pozmalıdırlar. Əlbəttə ki, sürücülər nəzərə almalıdırlar ki, belə deyək də, onların elədiyi hansısa bir hərəkət, hansısa piyadanın xəsarət almasına və yaxud da ölümünə səbəb ola bilər. Abşeron rayon saray qəsəbəsinin qeyd olunan hissəsinə gəlincə, dislokasiya üzrə mütəmadi olaraq bizim əməkdaşlar xidmət edirlər. Həmin o qayda pozuntularından bağlı protokollar tərtib olunur. Ancaq bir daha həmin sürücülərin diqqətini çatdırmaq istəyirik ki, kamera olmağından, nizamlayıcı olmağından asılı olmayaraq, həm yol nişanlarının, həm işıqforlarının tələblərinə birmənalı riayət etməlidirlər. Qeyd edək ki, son 5 ay ərzində Respublika yollarında işıqforun tələblərinə riayət olmaması ilə bağlı 31.350 ədəd protokol tərtib olunub.